空气的所有的心态跟神的神去慢慢这些一直慢不一样的那些少的özünlə mümkün olsa şəkilini də gətirərsən. Düşmənə güllə atdığın əllərindən əbərsən. Bilirsən ki, can verəndə gözlərim açıq qaldı. Toy nişan görmədim, arzularım yarımçıq qaldı. Bilirəm, mənsiz ocağımız söndü, evimiz uçub qaldı. Mənə həm ana, həm sevgili olarsan. Mənim üçün saxladığım üzüyümdən əbərsən. Mən bu soyuq çöllərdə bir anda səni unutmadım. Sənə bir söz yazmamış az da olsa yatmadım. Səni gecə gündüz hər addım xatırladım. Telefonda yadigar saxladığım sözlərimdən əbərsən. Mənsiz evlər də sənə yadlaşdı. Mənsiz qəmlər sənə yoldaşdı, məni xatırladıqca gözlərim yaşardı, xəyallarında saslarıma daraq çəkib, tellərimdən öpərsən. Bütün dünya mənə ağlasa dəryaya dəyər, sənin gözlərinin bir qətrəsi dünyaya dəyər, məni yad etdiyin bir qış gecəsi mənsiz yaşadığın yüz yaya dəyər. Evdəki paltarımı köksünə sıxıb, köynəyindən əpərsən. Məni bağışla ki, arzular ürəyində qaldı. Mənə olan sevgi, məhəbbət gözlərində qaldı. Ayrılığın ağrı acısı sinəmdə qaldı. Hər gecə yatmazdan əvvəl şəkilimi götürüb gözlərindən əpərsən. Xəlqimiz bayram edərkən Novruzda, sənin ömürlük gözlərin qalar qapıda, mən gedəndən getdi Novruzda, söndü şanlarda, məzarın kənarında əkdiyin gülümdən, çiçəyimdən öpərsən. Qışda ziyarətimə gələnlər azalanda, düşər soyuqlar göydən bəyaz qarlar yağanda, gəl ziyarətimə ürəyini üstə sıxanda, təmizləyib məzarın uzun, qarın, əyilib qəbrimdən öpərsən. Bilirsən ki, mən xəlqimə qələbə sevinci yaşatmışam. Günəş kimi doğulub, ay kimi batmışam. Dünyadan qurtulub, azad olmuşam. Soyuq məzarda, nur içində yatmışam. Hər gecə yatağıma sığal çəkib, bayrağımdan öpərsən. Qapıda dayanıb, getdiyim yolundan öpərsən. Allah şəhidlərinizə cəlb rəhmət edir.